Maşallah, maşallah, gözəl. Gözəl, gözəl qızım. Gəl bu mikrofonla danış. Əsas odur ki, gözəl bir ifa üst tutun. Məmməd Bağır Allah rəhmət eləsin. Gözəl sənətkarımızın repertuarından xatırlayarsan mən oxudun. Buyur. Çox sağ olun, hər birinizə minnətdaram. Buradan Vasif qardaşımın həyat yoldaşını təbrik edirəm. Allah can sağlığı versin. Ad günüdür? Bəli. Dedan, neçə yaş tamam olur bir təbrik elə, təntənəli sürətdə? Təbrik edirəm, Allah can sağlığı versin. Can, can, utancaqdır qızımız. Kimin ad günüdür? Vasif qardaşımızın həyat yoldaşı. Vasif qardaşımızın həyat yoldaşının adı nədir? Yadına çıxır. Günel xanım. Günel xanımın doğum günü münasibəti ilə təbrik edirik. Doğum günü mübarək olsun, 100 yaşasın. Ümumilikdə bugün kimin ad günüdür, şən günüdür, gözəl günüdür, onu təbrik edirik. Başqa sözün var? Sənə dəstək olanlar var, onlara bir təşəkkür et. Kim dəstək olur sənə? Başda Vasif qardaşım olub, bütün mənə dəstək olan hər bir kəsə özlərini təşəkkür edirəm. Vasif qardaş deyən sənə dəstəksindir. Yaxşı, buyur, eyləşəsim. Uğurlar arz edirəm, bizim sənin ulduzun yarışmasının iştirakçısıdır. Sevinç Süleymanzadə.